Onurğada ola biləcək bir şiş toxuma törəməsi də bel ağrısı şəklində təbii ki ilk başta bizə müraciət edirlər. Yəni bunlar faiz olaraq təbii ki onurğanın yırtıqla müqayisədə və hər hansı bir bel yırtığı ilə hər hansı bir yaşlı xəstələrdə gördüyümüz lombar dar kanallarla müqayisədə təbii ki miqdarı çox azdır. Amma bu ehtimallar da təbii ki var. Yəni hər bel ağrısında səndə bel yırtığıdır, səndə kanal daralmasıdır və yaxud da belə şey xalq dilində desək kirəçləşmədir, osteoxondrozdur deyə bilmərik təbii ki. Bunun üçün ilk başda detaylı bir müayinə, instrumental müayinələr və yəni MRT, tomografiya kimi müayinələr də çəkilməsi gərəkməkdir və bunun patologiyanın nə olduğunu ilk öncə dəqiqləşdirməmiz lazımdır və ona uyğun müdaxilə etməmiz lazımdır. Ağrının lokalizasiyasında bir fərq ola bilər və yaxud da bu şəkildə söyləyeyim, gecələri daha da şiddətlənmiş hala gələ bilər. İlk başda xəstə bunu fərq edəməyəcək dərəcədə yəni ciddi fərqləri olmur. Hətta bəzən yəni ilkin başlanğıc evrələrdə həkimin belə bu işi fərqləndirməyi, yəni təbii ki, ayırmağı çətin olur. Yəni, bunu ayırmaq üçün nə etmək lazımdır dediyimizdə, bəli, bu zaman bizim görüntüləmə yöntəmlərinə müraciət edirik, instrumental müayinələrə təbii ki, o zaman burada olan patologiyanı görürük. Və xəstəyə olası patologiyanı izah edir ki, bu xəstəliyin var və buna uyğun bu şəkildə müalicə alman lazımdır. Hər hansı bir yırtığın, bel yırtığının şişə çevrilmə ehtimalı təbii ki, yoxdur. Yəni, bu bir mənalı bir şəkildə mümkün deyil. Amma vücudunda hər hansısa bir yerində, özəlliklə kişilərdə, prostat vəzi xərçəngi olan məsələn kişilərdə, onurğaya metastaz görülmə ehtimalı çox yüksəkdir. Məsələ, prostat vəzində karsinoma, prostat vəzində hər hansı bir xərçəng prosesi olan kişilərdə bu əməliyyatdan sonra təbii ki onurğaya özəlliklə də bel bölgəsinə metastaz yəni ən çox rast gəlinən bir sahədir yəni və bu xəstələrdə olan bel ağrısını təbii ki bu yönləndə metastatik yönləndə araşdırmaq lazımdır.